Xüsusi karantin rejimi ilə bağlı olaraq Asan Xidmətin 9108 çağrı mərkəzi gücləndirilmiş rejimdə fəaliyyətini davam etdirir. Hazırda əməkdaşımız çağrı mərkəzindədir. O, vətəndaşları maraqlandıran suallara aydınlıq gətirəcək. Əhməd, eşidirsən mi bizim? Bəli Gülnar, mən eşitdim sizi. İlk olaraq qeyd edək ki, hal-hazırda biz bu xüsusi karantin rejimi dövründə yaradılmış 9108 çağrı mərkəzindəyik hal-hazırda. Və burada sizin də ətrafda müşahidə etdiyiniz kimi operatorlar gücləndirilmiş iş rejimdə öz fəaliyyətlərini davam elətdirirlər. Bundan başqa, bu operatorlardan başqa evlərindən distant şəkildə vətəndaşlara xidmət göstərənlər də var və bu saat iş prosesi davam edir. Bir məsələni diqqətə çatdıraq ki, 9108 çağrı mərkəzi sırf vətəndaşların 8103 SMS bildiriş xidməti ilə bağlı yaranan suallarını operativ şəkildə cavablandırmaq və onlara istiqamət göstərmək məqsədi ilə yaradılıb və gün ərzində bura 15-17 minə yaxın müraciət daxil olur və saat 9-a qədər işləyirlər. 24 saat ərzində isə onlayn şəklində vətəndaşların suallara cavablandırılır. Daha ətraflı məlumatı isə vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət xidmətinin mətbuat xidməti Elnur Niftə Əliyev hal-hazırda bizim yanımızdadır və suallarımızı cavablandıracaq. Salamlayırıq Elnur bəy sizi. İlk olaraq zəhmət olmasa bu mərkəzin yaradılması hansı zərurətdən yarandı və burada hansı tədbirlər işlər həyata keçirilir? Buyurun. Bildiyiniz kimi ölkəmizdə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən xüsusi karantin rejimi tətbiq olundu və eyni zamanda Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin Elektron Hökumətin İnkişafı Mərkəzi və Daxili İşlər Nazirliyi xüsusi karantin rejimi dövründə icazələrin alınması və monitoring sistemini istifadəyə verdi ki, burada iki istiqamət var. Bir, sizin dediyiniz kimi 8103 qısa nömrəsinə SMS göndərməklə, müvafiq kodu seçməklə həmin orada sadalanan bəndlər üzrə imkanlardan yararlanmaq. Eyni zamanda dövlət özəl qurumların, şirkətlərin nümayəndələri və yaxud hüquqi şəxs yaratmadan sahibkarlıq fəaliyyətlə məşğul olan fiziki şəxslər icazələrini elektron icazə portalından almaqla bu prosesi həyata keçirirlər. Bütün bu məqamlarla bağlı, icazələrin alınması sistemi ilə bağlı yaranan suallara isə hazırda olduğumuz 9108 çağrı mərkəzində əməkdaşları səhər saat 9-dan axşam saat 21:00-a qədər cavab verirlər. Eyni zamanda ilk dəfə olaraq məsafədən bir çağrı xidməti də yaratdıq. Yəni, vətəndaşların suallarına əməkdaşlarımızın bir hissəsi burada çağrı mərkəzində, bir hissəsi Dövlət Agentliyinin tabeliyində olan strukturların əməkdaşları öz inzibati ofislərindən, əməkdaşlarımızın bir hissəsi isə evdən bu xidməti göstərirlər, vətəndaşların sualına cavab verirlər. Aydın, təşəkkür edirik. Bir də qısa bir məsələni istəyərdim, Elnur bəy, qeyd eləyəsiniz. Yəni, məzmun ən çox nə ilə vətəndaşların səhvləri mi olur, onlara istiqamət verilir, yoxsa necə olur proses? Bir məqamı da icazənizlə deyim ki, eyni zamanda 24 saatlıq müddətdə, sizin də dediyiniz kimi, vətəndaşlarımızın sualları səsli rejimdə cavablandırılır. Bu da çox asan şəkildə vətəndaşların bu xidmətlərdən yararlanmasına səbəb olur ki, əgər əməkdaşlarla birbaşa kontakt qurmağa, belə deyək, istəmirlərsə, birbaşa həmin operatorda olan səsli rejimdən istifadə edirlər. O ki, qaldı müraciətlərə, ilk gündən də təhlillər göstərdi ki, aidiyyatı olmayan kifayət qədər SMS-lər göndərilir. Burada tutaq ki, məzmunun düz göndərilməməsi, burada qeyri-ciddi SMS-lər və burada sui-istifadə halları da var ki, bunlar da müvafiq dövlət orqanları tərəfindən araşdırılır və bir daha üzümü tutub vətəndaşlara xahiş edirəm ki, ən zəruri hallarda yaradılan bu imkanlardan istifadə edək. Təşəkkür edirik biz sizə ətrafın məlumat üçün. Bəli Gülnar, hələlik bizim çatdıracağımız informasiyalar bu qədər. Burada isə biz öz işimizi davam etdiririk və gün ərzində ATV Xəbər tamaşaçılarına daha ətraflı məlumatları çatdıracaq. Buyurun, sözünüzdə. Qeyd edək ki, bizimlə birbaşa bağlantıda xüsusi müxbirimiz Əhməd Məmmədov idi. Sonda isə